İstəyirsiniz lap mexaniki iş gözdən başlayaq. Əvvəldə o gəlir. Sonra mayalara keçək. Amma işləyib də testləri yəqin ki. Bəli. Bəli. Tamam. Mexaniki iş güc. Tez-tez verin sualları. Çünki bu gün cədvəldə biraz problem var. Verin baxa bildiyimiz yerə qədər baxaq. 20. Müəllim, impulsu vermişdiniz evə. Xeyr, impulsu verməmişəm. 20. Qüvvənin yer dəyişmədən asılılıq qrafikində fiqurun sahəsi bizə görülən işi verir. Bura trapesiyadır, böyük oturacaq 6, kiçik oturacaq buradır, yəni 6 ilə 2-nin ortası 4, hündürlük 8-dir. Trapesiyanın sahəsi 6, üstə gəl 4, bölünsün 2, vurulsun 8. Neçə eləyəcək bu? Deməli 40. Cavab D. Sonra. Mənim 27 yazıblar. Hansı qüvvələrin işi qapalı trayektoriya? Baxın, o qüvvələrin işi qapalı trayektoriya üzrə sıfıra bərabərdir. Konservativ. Konservativ nədir? Yəni, qüvvənin ümumiyyətlə gördüyü iş trayektoriyanın formasından asılı olmasın. Ancaq başlanğıc və son nöqtədən asılı olsun. Konservativ olmayan qüvvələrin işi sıfıra bərabər olmur. Elastikliklə sürtünmə. 2 ilə 3 çünki sıfıra bərabər deyil. Amma qravitasiya başlanğıc və son nöqtədən asılıdır deyə işi sıfıra bərabər olur. Qapalı trayektoriya sıfıra bərabər deyil, elastiklik və sürtünmə. Və salam. Bəli, elastiklik bəli. Də konservativdir ki. Bəli, sürtünmə, elastiklik bunlar konservativ deyil axı. Elektromaqnit təbiətlidir hamısı. Bəli. Tamam. Həm konservativ olanlar hansılardır? Demək, qravitasiya, ağırlıq qüvvəsi. Baxın, keçəcək bunu. Elektrostatik sahədə görülən iş. Bax, bunlar konservativdir. Qəşəng. Sonra? 55 yazılıb. Müəllim, 40-ın 38 sonra 40. Baxaq. Dostlar, Peykin gördüyü iş, mən bunu demişəm dərsdə. Hansı period deyir deyirsin, görmə, sıfırdır. Peyk dairəli peyk sözün gördün burada? Sıfır. Süni peyk sözün gördün? Sıfır. Yadda qaldı? Ha. Demişdim bunu dərsdə. Peykin gördüyü işi mən xüsusi vurğulamışam. Atdığım qeydlərdə var. Aydın oldu mu dostlar? 33 yazılıb. 40 vardı, o 40-a baxım. 40 santimetr radiusu bərabər sürət təyəsinə vəzləyici qüvvə 5 newtondur. 3 tam dövrdə qüvvənin gördüyü 0. Çevrə üzrə hərəkətdə, bura bax. Şəkilə bax bir dənə. Çevrə üzrə hərəkətdə. Təcil hara yönəlir? Mərkəzə. Qüvvə hara yönəlir? Mərkəzə. Yer dəyişmə bu istiqamətdə olur. S. Perpendikulyardır yoxsa yox? Alfa. 90 dərəcə olanda iş nə olar? 0. Söhbət bağlıdır. Aydın oldu mu gənclər? Tam aydındı bu. O aydındı. Orada sualım oydu ki, o iki tam dövrə deyir deyə sıfır deyil də, yəni çevrə üzrə deyir deyə sıfırdır. Neçə tam dövr deyirsə desin. Bəli, əslində onun da fərqi var burada. Məsələn, iki tam dövr deyir. Məsələn, yarım dövr desə məsələn. Hə, məsələn, yarım dövr desə S olacaq nə? Tutaq ki, olacaq 2R. Hə, onda sıfır olmaya bilər. Amma qüvvə həmişə mərkəzədir və yer dəyişməyə perpendikulyardır. Tamam mı? Onda çevir üzrə deyəndə həmişə sıfır götürmək mümkün deyil. Bəli, qüvvə mərkəzədir. Bəli. Tam məsələn, tam dövrdə sıfırə bərabərdir. Məsəl üçün, tutaq ki, bax, fikirdən bir dənə buna bax. Tutaq ki, çevirə üzrə hərəkət də bu. Bax, cisim yarı periodda olsun, bax, burada olsun. Onda yer dəyişməyəsi nə olur? 2R. Onda sıfıra bərabər olmur. Aydın oldu? Bəli. Tamam. Sonra 33 var idi səhv eləmirəmsə dedilər. Bə. 500 qram çevirdin kiloqrama yerindəcə 0,5. Deyir ki, S bərabər AT kvadratdır. 4, 2 T kvadratdır. Bunu 2-yə vurdun, təcil 4. Hərəkətə başlayandan nə qədər vaxt sonra deyir əvəzləyici qüvvə 64 joule iş görər? T-ni soruşmur səndən. Bax indi. A bərabərdir F vur S. F-in də yerinə qoymalısan, MA. Onda A bərabərdir. F-in yerinə yazdım. M, A vurulsun nə? S. 64 joule bərabərdir. M, 0,5. A, 4 vur S. Başqa yoluna deyəcəm bunu sizə. Deməli, 0,5-i 2-yə vurdun, 4-ə vurdun, 2, düzdürmü?
64 2-yə bölünəndə neçə eləyir? 32. Deməli, buradan S nəyə bərabər oldu? 32-yə. Sənə S-in tənliyini verib axı, 2T kvadratı. Gətir yerinə yaz. 2T kvadrat bərabər 32. Buradan 4. T kvadratı bərabər 16. T eləyir nə? Plus minus 4. Zaman mənfi ola bilmir deyə müsbət 4 götürürsünüz. Ya da ki, bu birbaşa belə eləyə bilərsiniz. Bunu tapa bilərsiniz. Ya da ki, biz işin gədüsturun yerinə qoyaq. F-in yerinə MA yaz, S-in yerinə AT kvadrat bölü 2 yaz. Vuranda olur M vurulsun A kvadratı T kvadrat bölü 2. Bərabərdir görülən işə. Burada da yerinə qoysan eyni cavab çıxacaq. Aydın oldu mu fikrim? 37 yazı var. Neçə? 37. Otuz yedi. Görülən iş zamandan parabolikdir də. Yuxubayakı düstur. M, A kvadratı, T kvadrat bölü 2. Parabolikdir. Sonra? 50. 4 yazılı bundan əvvəl. S-də hissəsində görülən iş sıfır. Soruş niyə? Cisim gəldi S-də hissəsinə. Bax. Ağırlıq qüvvəsi MJ aşağı. Yer dəyişmə S bu tərəfə. Perpendikulyar oldu deyə iş sıfır. Həmçinin 45-də də səhv eləmirəmsə sıfırdır. Sonra neçə? 42. 42. 42. Joule-un yerinə yaz. Newton vur metr. Məxrəsdə kiloqram vur metr kvadratı. Bunlar getdi. Qaldı kök altında. Newton bölünsün nə? Kiloqram vur metr. Newtonu bilirsən. Newton nədir? Kiloqram vur metr böl saniyə kvadratı. Yaxşı gət yerinə yaz. Kiloqram vur metr. Yuxarıda qaldı nə? Kiloqram vur metr böl saniyə kvadratı. Bununla bu gedəndə 1 böl saniyə kvadratı qalır. Buradan kök çıxır nə? 1 böl saniyə. Bu da tezlik. Bəli. Mənim 46 yazıblar. Məllimon üstünə getmək olardı bu vahidləri. Olar. Eləyə bir alınırsa getmək olar, bəli. Bəli, alınır. Sərbəst düşən cismin potensial enerjisi 5 metr yolda 100 joule-dən 40 joule-ə qədər azalırsa, ona təsir eləyən ağırlıq qüvvəsini tapın. Kim eləyib bu sualı? Maraqlı sualdır. Mən yazıcı. Deyirəm. Deməli 100 joule-dan 40 joule-a qədər azalsa enerji dəyişməsi 60 joule-dur. Və bu zamanda ağırlıq qüvvəsi elə bil ki, hündürdən aşağı düşürsə potensial enerji azalmalıdır da. Çünki MJ aşağı tapılır. Elə bil hər hansı bir hündürlükdə 100 joule-dur. O 5 metr aşağı düşəndən sonra oldu 40 joule ağırlıq qüvvəsi aşağı qalxdığından. Hərəkət aşağı da ağırlıq qüvvəsində. Ağırlıq qüvvəsini, bəli, ağırlıq qüvvəsini 5-ə vururuq, eləyir dəyişməyə. Yəni, mənfi delta y-yə eləyir o da 12. Düzdür. Düzdür. Bax, potensial enerjinin dəyişməsi görülən işə bərabərdir zaten. Amma mənfi ilə. Amma zaten bu da ağırlıq qüvvəsinin işini demir sənə. Bax indi, 100-dən 40-a azalıbdır. Bax. Görülən iş potensial enerji haqqında teoremdir. Mənfi delta YP-dir. Yəni, mənfi mörtərzədə, demişdim bunu, YP2 çıx YP1-dir. Mörtərzəni açanda nə olur? YP1 çıxılsın YP2. İndi, A bərabərdir. YP1 çıx YP2. YP1 neçədir? 100. YP2 nə olub? Azalıb olub? 40. Deməli, görülən iş nə olubdur burada? 60. Ağırlıq qüvvəsi 5 metr deyirsə, yerinə yazaq, MJ vur 5 bərabərdir 60-a. Deməli, buradan ağırlıq qüvvəsi MJ nə imiş? 12. Aydın oldu mu? Sonra sual. 53. 50 var.
Bundan danışmışdıq. Bərabər yeyinləşən, bərabər yavaşlayan. Dərsə dinləməyən dostlar var deməli. Baxın, bu hissədə bərabər yeyinləşmədir, bu hissədə bərabər yavaşlayandır. Əvəzləyici qüvvənin işi harda mənfi olar? Bərabər yavaşmada. Deməli, 2-yə nə getdi? B. Əvəzləyici qüvvənin işi harda müsbət olar? Bərabər yeyinləşmədə. Deməli, 1-ə nə getdi? 1-ə getməlidir. A. Daha sonra. Əvəzləyici qüvvənin modulu sabitdir. Əvəzləyici qüvvə zaten bütün qüvvə ümumiyyətlə sabit qalır. Yəni bizdə bu ortaya getdi. Deməli, bizə dəqiqə baxım. AB yazmayaq bura. 1-2 yazmalıyıq. Üzr istəyirəm. Mən qarışdırmışam. Deməli, əvəzləyici qüvvənin işi mənfi harda oldu? İkincidə, deməli, 2-yə 1 getdi. Əvəzləyici qüvvənin işi müsbət oldu. 1-ə 2 getdi. 3 hamısına getdi. Sonra kinetik enerji azalır. Harda? Yavaşlayanda. Yavaşlayan, baxın, bura uyğun gəlibdir. Yəni, 4 bura, 5 bura. Sürət azalır, xanım. Bəli, 2, 5, 3, 4, 1. 2, 5, ortaq 3, 4, 1. C bəndi. Sonra? 53 yazalım. Bərabər yavaşlayanda kinetik enerji işdən necə asılı olur? Kinetik enerji haqqında teoremdir də. A bərabərdir. YK çıx, YK 0. Bərabər, bunu da yazmışdıq ki, M bölüsün 2, V kvara çıx, V 0 kvara. Bir parabolik azalma var da burada, D bəndi. Çünki bərabər yavaşlayırsa, sürət azalır. Sürət azalırsa, YK da getirir, yəni azalır, iş də azalır da. Asılıq, toz parabolik olur da. 54-55. Yaxşı, 54-55-i axırda izah edirəm, ona şəkil lazımdır. Bu da şəkil daha səliqəli olsun. Sonra, digər sualı qoy, mən deyim, 58-dir böyük ehtimal. Onları axırda həll eləyək, tamam. Şəkil lazım çünki onlara. Sonra? 55 təqdim olmuşdur, daha getdi. 54, 55, 58 axırda izah eləyəcəm. Aha, sonra? 59. 59. İmpuls 6-dan 12-yə artırmaq üçün nə qədər iş görülməlidir? Baxın, A bərabərdir delta YK. YK-nın MV kvadrat bölü 2 düsturu olduğu kimi, bir dənə belə bir düsturu var. Unudanlar üçün yazaq. P kvadrat bölünsün 2. Onda sən bunu yerinə yaza bilərsən. P2 kvadratı bölünsün 2M çıx. P1 kvadratı bölünsün 2M. Buradan 1 bölünsün 2M çıxar mötərizənin qabağına. Olacaq P2 kvadratı çıx nə? P1 kvadratı. Hamısını veribdir. Kütləni veribmi bizdə? Baxaq. Altıdan 12-yə artım. Dəqiqə. PV ilə. PV ilə? Həbdə P ilə V-ni verib də. Şey, P2, V2 bölü 2, sırf P1 verir bölü 2. Bəli. O görə ondan çıxır. Kütləni taft eləmək olar. Kütlə həmişə 2 qalır onsuz da. Bəli. Bir dənə gözlə bundan yoxlayım. 1 bölünsün, 2. M buradan impulsu indi keçməmişikdir. Yaman yəqin ki, bilərsiniz. MV-dir. Deməli, məsələn, impulsu olsun 6, M, onda V neçə olubdur 3. Deməli, M neçə eləyir? 2. O görə bundan çıxacaq. 1 bölünsün 2 vur 2, impuls, P2, yəni 12-dir. 12-nin kvadratı çıx, 6-nın kvadratı. Bu eləyəcək 1 böl 4 vurulsun, 144 çıx, 36. 1 böl 4 vurulsun, 144-dən 36 çıxanda neçə eləyir? 108. 108. O da neçə eləyər? 27. O da elədir 27. Aydın oldu mu ya? Mənim. Aydın oldu mu? Bəli, aydın. Bu sual hamı aydındır mı? Bəli, bəli. Elə bil, YK-nın MV kvadrat bölü 2 düstur olduğu kimi, YK-nın həm də P kvadrat bölünsün 2M düsturu var. Bir də PV bölünsün 2 var. Nurlan bir şey deyim. PV bölünsün 2 çox istifadə olunan bir düstur deyil. Niyə görə? Mən bunu dərs zamanında demişəm, göndərəcəm videosunu sizə. PV bölü 2 belə alınır. MV kvadrat bölü 2-ni MV vurulsun V kimi yazırlar. Buna bir P deyirlər. Bölü 2. Qapalı sistem deyəndə impuls sabit qalır. Qapalı sistem demirsə impuls sabit qalmır deyə. Yəni çox var PV bölü 2-ni götürmürlər. Tamam mı? Ən çox bunu götürürlər. Oldu? Müəllim, o qapalı sistemdə qüvvə impulsu da sabit olur. Yox, yox, ancaq impulsun özü. Aydın.
Müəllim, Bu orada sualda rolunu azaltmaq üçün keçməli desə deyim, deyil. sizdən istifadə edəcəyik də. Bəli. Onda görüləniş mənfi olacaq. Müəllim, olar bir şey deyim. Buyurun. Orada verilmiş kütləli dediyinə görə PV-dən istifadə eləməyimiz düz deyil. Axı Çıxıram verilmiş istifadə PV'de axı M edəcəyik. yoxdur. Verilmiş kütləli deyil də, müəllim, sabit Hələ M PV-dən. sabit qalır da, onsuz da 6'nın 3'ə bölünə də M2 eləyir. 12'nin 6'ya bölünə də M2 eləyir. Yenə kütlə sabitdir də. Ama Ya bir üstü verilse yine kapalı sistem deseydi ama ikisinden birini sabit götürüp nesel emeği olardı. aha başa düştüm ben çok sağ Buyurun. Benim altın 53'te Y olmalı. ye niye? Kvadratik Hatta azalınır. aslında işten aslında bakın. Niye? Buradaki V kvadratına ben dikkat etmişim ona göre. Bize de İşten asılına bakırız ki. kinetik enerjisinin onun əvəzləyici hə bizə dəqiqə düzdür. A-dan A-nın V-yə baxmırıq, A-nın YK-ya baxırıq. Düzdür. Diqqətindən qaçıb üzülü sayın. A-nın V demir axı, YK deyir. Düzdür. Xətt asılı olur. Düzdür. A bərabərdir. YK çıx, YK sıfırdır deyə. Birbaşa YK-nın A-ya baxırıq, V-yə baxmırıq deyə xətt asılı olur. Düzdür. Sonra Sistem mühendisliği potansiyeldan asılılığını istesek. onu birbaşa deyə bilməzsən axı potensialdan asılı. Gərək şərt verməlidir. Çünki A bərabərdir mənfi delta Y potensialdır. Elə hal ola bilər ki, potensial müsbət olur, elə hal ola bilər ki, mənfi olar. Görsən burada şərt verib bərabər yavaşlayan. Bərabər yavaşlayan deməsə, sən nə biləcəksən ki, nədir? Həm orada YK-nın artması üçün onun artması lazım deyil. Nəyin artması üçün? YK-nın artması üçün. Artması üçün adı artmalıdır. Bərabər yeniləşən olanda YK artır deyə A artır. İş çünki bundan asılıdır da. Bildin necə? Düz asılıq göstərmir onu. Yox, bərabər yavaşlayan deyir axı Orxan. Ha, düzülsən. Bərabər yavaşlayanda axı son sürət axı kiçik olur başlanğıc sürətdən. Hə, bərabər yeniləşən desə səndən həmfikirəm, bəli. Aydın. Hı. Buyur dostum, sonra. 60'ı yazıblar. 60. Kinetik enerji haqqında teoremdir. Sadəcə nəyə diqqət edirsiniz? 0-la 20 saniyə arasında sürət sabit qalıb, 10 qalıb. Deməli, 0-20 saniyədə sürət sabit qalıb deyə təcil 0 olub, görüləniş 0 olub. Siz baxacaqsınız 10 saniyədən yuxarıya. Yəni başlanğıc sürət V0 burada 10'dur. Burada V20'dir. Və beləcə, mən sizin yerinizdə olsam, kinetik enerji haqqında teoremi tətbiq eləməyi artıq öyrənərdim. A bərabər delta YK. Çünki çox sual bununla daha rahat həll olur. M bölü 2 V kvadratı çıx, V0 kvadratı. İndi M-i verib 2, 2 bölünsün 2. V neçədir? 20'nin kvadratı çıx. V0 nədir? 10'un kvadratı. Bunlar getdi. 1, 400 çıxılsın 100'dən. 300 qaldı. Bəli, B bəndi. Diqqət eləməlisiniz. Qrafikin bu sual maraqlı sualdır. Sürət sabit qalan hissədə işin görülmədiyini tapdıqdan sonra qalan hissədə harada sürət artıb, harada azalıbsa iş orada görülür. Məsələn, 61'de de 30 ile 50 saniyə arasında iş görülmür. Çünki sürət sabitdir. 0'dan 30 olan hissəyə baxırsınız. Vəssalam. Burada 800 eləməlidir. Sonra Ama 40 saniye, 50 saniye deyilən yerə çox da diqqət eləmirik, hə? 50 saniye zaten ümumi zaman aralığı fikir verirsiniz. 50 Bəli. saniyenin ortasında elə zamanlar var ki iş görülüb, elə zamanlar var ki iş görülmüyor. Siz 50 saniyenin içerisinde harada iş görülüb onu hesaplıyorsunuz. Tamam. Hı. 60. Neyse. 62. Tamamına baktık ki. X oxu boyunca düz xəttli hərəkət edən cismin kinetik enerjisini asılı əvəzləyici qüvvənin modulunu hesaplayın. Əziz dostlar, A bərabərdir. Delta YK. A'nın yerine yazın. F vur X. Yer değişmez de X'den götürün. Ne olacak? Vurul bərabərdir. Delta YK. YK nedir? YK çıx YK sıfır.
YK çıx, YK 0. İndi bizdə deməli koordinasyon qrafiki verilibdir. Dəsində X yazmaq lazım deyil. Gəlin belə yazım. Gəlin mən F vurulsun. S yazım. Çünki S yer dəyişmədir. İndi gəlin biz burada yer dəyişməni hesablayaq. SX hesablayaq. SX nəyə bərabərdir? X çıx, X 0. Düzdür. Buna baxmalıyam da mən. Düz gedirmi yoxsa? Bu xəttin X, deməli X ara gedibdir. Burada 4-dədir. Fikir verirsiniz də, son koordinat 4-dədir. Başlanğıc koordinat hardadır? 0-dadır. Bunun proyeksiyasını tapmaq lazımdır. Deməli, səhv eləmirəmsə, 4 çıxılsın 0-dan nə eləyəcək? 4 eləyəcək. İndi, kinetik enerji burada 40-dır. Yəni, bu bunun YK 0-dır. 20-yə gəlib fikir verirsiniz də, bu bunun nəyidir? YK-sıdır. Və səlam. İndi, bizdən qüvvəni soruşur. Və nə deyir? Qüvvənin modulunu deyir tap. F vurulsun 4 bərabərdir. YK neçədir? 20. Başlanğıc qiymət nədir? 40. 4F bərabərdir mənfi 20-yə. F burada nə eləyir? Mənfi 5. Modulun dediyinə görə müsbət 5-i götürürəm. İnşallah ki, aydın olur. Bəli. Fikir verin, neçə dənə sual ancaq kinetik enerji və teoremlə gedir. Ona görə bunu yaxşı öyrənin. Sonra sual. Mənim 61-ci sualda indi hansı sütdən istifadə edəcəyik? Dostum, 61 də 60-dır da. M bölü 2, V kvadrat çıx, V 0 kvadratı. Aldım, tamam. Yəni, bunun başqa cürdə həlli var. Qrafikin sayəsini taparsan, təcil taparsan, uzun gedir də. Qısa yolu budur. Gül kimi teoremimiz var. Onu istifadə edək də. Sonra? 78 yazıb var. Qoy gözləyək, yəqin ki, 78-ə qədər başqa sualı varsa versin dostlar. 65. 65. Bax indi, deyir ki, ümumi yolda görülən iş A'dır. Gəl ümumi yola baxaq. B, S, D, Y. SD hissəsində iş görülmür. Niyə? Bayaqçı söhbətdə də bu. Ağırlıq aşağı, yer dəyişmə bu tərəfə. Perpendikulyar. Getdi bu. Ancaq qaldı BC, bir də qaldı DY. İndi, ümumidə görülən iş nə deyir? A'dır. Bax, bu A'dır. İndi, ümumi görülən iş, üzr istəyirəm, bizə dəqiqə belə anı yazmayayım. Bura BC L'dir, DY 2 L'dir. Topla, 3 L'də görülən işə A deyib sualda. Çünki BC DY üzrə görülən iş A'dır deyir. Onda BC hissəsi nədir? L deyil. L'də görülən nə olar? X olar da. A bölüs eləməz bu. 3 dəfə az olar da. Bəli. Sonra? 70 yazılıb. 70. Bu qüvvələrdən hansı və ya hansılar mənfi iş görür? Qüvvə havaq mənfi iş görür. Yer dəyişməklə arasındakı bucaq kör bucaq olsun. Yəni, alfa 90 ilə 180 arasında olsun. Gəl birinci bu qüvvələrin əvəzləyəsini tapaq. Görək, yer dəyişmə hansı tərəfə gedir? Deməli, 2F, F, onda əvəzləyəcək bu tərəf olar. 2F. Bəli, 2F tərəfində. Bir dənə də yuxarı F var. Onda bu qüvvələrin əvəzləyicisi bu tərəfə yönələr. Əvəzləyəcək bu tərəfədirsə, deməli, S yer dəyişmə də bu tərəfədir. İndi avtomatik hansılar mənfi, hansı və ya hansılar mənfi görmüş oldu? Gəlin, baxaq. Və sükunətdədir təbii ki. Bu dəsəf eləmirəmizə F3 qüvvəsi qaldı burada. F2-yə baxıram iti bucaq, F1-ə baxıram iti bucaq, F3. Düz mü elədik? Müəllim, F2-nin iti bucaq olduğunu hardan bildiniz? Ey baba, buradan. Həqiqət. Tamam. Sonra? 78 vardı da bayaq. 78. 6 ilə 8-in əvəzləyicisi bu tərəf olar. 10 olar. Çünki 2 qüvvə perpendikulyardırsa,
Əvəzləyiciləri 6-nın kvadratı plus 8-in kvadratı 10 eləyər. Gəlin təcil tapaq. Newton ikinci qanunu A bərabərdir F bölüm. Yəni 10 bölünsün 2,5 verib kütləni sualda. Təcil etdi 4. İlk 5 saniyə ərzində görülən işi deyir tap. A bərabərdir Fs. Fs-dir. F bəllidir. 10. S-in yerinə nə qoyacaqsan? A T kvadratı bölü 2. Səbəb sükunət deyir. Sükunət deyirsə V0 zaten 0-dır. Onda bərabərdir. 10 vur. A-nı tapdım neçə? 4. Zamanı vurub 5 saniyə. 5-in kvadratı bölü 2. 10 vurulsun deməli. Bundan bu getdi. 2 vur 25, 50. Cavab 500 olur. Aydındır. Bəli. Sonra keçək yüzə. Bəli. Verin suallarınızı. Uşaqla gözləyirəm. Verin suallar tez. 5 yazıblar. Neçə? 4 ilə 5-i. Faydalı gücü 10 kilovat, kaldırıcı kran 0,5 metr, yükün kütləsi N bərabərdir M, J, vur V. Axı biz deyirik axı, N bərabərdir F vurulsun V var. N, F-in yerinə M, J qoyub, buradan M taparsam. Sadəcə 10 kilovatı 10 vurulsun, 10 üzəri 3 yaz, bərabərdir N vur 10, vurulsun 0,5. Buradan neçə eləyir bu? Deməli, bununla bu geçsə 2000 kiloqram. 5-in də düsturun demişdik dərsdə. Xatırlayanlar var mı? Xatırlayanlar var mı? MJV. Bəli, düstur odur. Sadəcə 54 kilometr böl sahadır. Çevirməlisən metr böl saniyə. Yəni, minə vur. 3600-ə böl. Elədi 15 metr böl saniyə. Deməli, sürtün gücün düsturu M, M, J, vur V. Burada M taparsınız artıq. Rahatdır. Sonra. YK 4 dəfatın dağıtı qüvvəsi. Bax indi. N bərabərdir. F vur V. Buradan F nəyə bərabərdir? N bol V. YK-nın düsturuna bax. M V kvadrat bölü 2. YK 4 dəfə artanda sürət nəyinir? 2 dəfə artır. Çünki kvadratik asılıdır. Sürət 2 dəfə artanda dağıtı qüvvəsi nəyinir? 2 dəfə azalır da. Hamıya aydın oldu? Ha. 27 yazıblar. Dostlar, burada ancaq bu düsturdur. M, M, J, V. Və salam. Eyni sualdır, bax. 5 ilə eyni sualdır, əziz dostlar. Tamam mı? Düstur eynidir. Aydın oldu? Bəli. Düstur eynidir burada. Başqa? Başqa yazılmayıb. Faydalı şəmsalda. Keçək. Faydalı şəmsalda var sual. Ətraflı da 6 yazılıb mənim. Baxaram. Faydalı şəmsalda var sual. 9. 9. Newton vur metr qoyursan joulun yerinə. O da olur vur metr. Böl kilogram kvadratı eləyir Newton vur metr kvadratı böl kilogram kvadratı. Bu qravitasiya sabitidir. Haradan bilirsən? Newtonun qravitasiya qanunu xatırla J M1 M2 böl R kvadratı. Buradan J-ni tap. F vur R kvadrat bölünsün. M1 vur M2. F-in yerinə bax Newton. R-in yerinə metr qoysan metr kvadratı.
Kilogram vur kilogram kilogramın kvadratı. Qravitas sabit elədi. Hamı aydın oldu uşaqlar? Bəni. Faydalı Şəmsal işləyən var. Səhvələri göndərmişdim videosunu. Mənim dördü də yazıblar. Mənim. Faydalı Şəmsal dörd. Bəni. Tərpənməz blokla qaldırılırsa, deməli tərpənməz blokun faydalı iş əmsalı MJ bölünsün F vurulsun 100%-dir. Vəssalam, yerinə qoy da 24 vur 10 F də 250-dir. Vur 100. Neçə eləyir bu? 240 bölü 250 vur 100. Bununla bu gedər 4,96%. Tamam mı? Hamı aydın oldu? Bəli. Sonra var mı faydalı şəmsanda sual? Xeyməli. 6 deyildi. 100 metr böl saniyə sürətlə uçan mərminin dəlib keçə bildiyi divarın qalınlığı 0,4-dürsə 200-lə. Bax, divarı o vaxt nə ilə dəlib keçə bilir bu? Kinetik enerji hesabı dəlib keçə bilir, düzdürmü? Enerji hesabı dəlib keçə bilər. İndi bax bura. 100 metr böl saniyədir. YK bərabərdir. M V kvadratı bölü 2. Fikir ver. V1 yapırsan mı? Səsə bağlı altı səs gəlir. Səs gəlir. Uşaqlar artıq səs gəlir. Bax buradan çıxıb mən bağlasam atacaq PDF-dən. Bazdan alaram. Bir dəfə sən gəl fərqini aparacam. Şəhət düşürük də biz. Gəl təzdən bir tap səhifəni. Yüz altmış birdir səhifə mənim testdən. Ha. Deməli, sürət birinci V1-dir. İkinci sürət isə nədir? V2-dir. Fikir ver. 100 metr 100-dən artıb sürət 200-ə. Sürət nə edib? 2 dəfə artıb. Onda YK nəyə bərabərdir? M V kvadrat bölü 2. Sürət 2 dəfə artıbsa, YK nə edir? 4 dəfə artır. Düzdür? 4 dəfə artıb. Onda deməli bunun qalınlığı 0,4-dürsə, bu 4 dəfə artıb bax enerji. Onda qalınlıq 0,4, 4 dəfə artar nə olar? 1,6 olar. Vəssalam. 1,6 metr eləyər. Vəssalam. Hamı başa düşdü? Bəli. Tamam, tamam. Sonra sonra müəllim, sual var mı? Baxa bilərsiniz oradan. Beşə baxa bilərsiniz. Ağırlıq qüvvəsinin gördüyü işlər bərabərdir. Səbəb konservativdir. Uyğun düsturlar da budur ki, A bərabərdir. MJ H1 çıx H2. Yəni ancaq başlanğıc və son nöqtələrdən asılıdır. Trayektoriyanın heç bir önəmi yoxdur. Bayaq dediyimiz konservativ sistemdir. Hamısının başlanğıc nöqtəsi eynidir. Düşdüyü nöqtə də yer səthi olduğuna görə onlar da eynidir. Deməli, ağırlıq qüvvəsinin gördüyü işləri müqayisə eləsəniz, A1-i A2-yə bərabər, o A3-ə, o da A4-ə bərabər olacaq dostlar. Sonra? 7-ni yazıblar. 7-ni yazıblar. 30 Newton dartı qüvvəsi 2 kilogram cismin, aha, 2 saniyə sürtünmə qüvvəsi, bax. Sürtünmə qüvvəsinin işi deyirsə, cavab mənfi olacaq. Çünki sürtünmə qüvvəsi hər zaman yer dəyişməyə əks yönəlir. Bunu bildik. Gəlin buradan bir, bax, yer dəyişməni verib 4. Yəni, mənim esim 4-dür. Dartı qüvvəsində, deməli, verib neçə? 30. İndi baxın.
Gəlin burada bir təcil tapaq. A nəyə bərabərdir? Sükunət sözü varmı burada? Bilmirəm. Yəqin ki, indi bərabər yavaşan hərəkətdir. V0 zaten 0 olmayacaq. Burada biz ne eləməliyik onda? 2S bölünsün. T kvadratı gəl eləyək. 2 vur 4. Zaman dikini götürürəm. 2-nin kvadratı. Bunlar getdi. Təcil qaldı neçə? 2 metr böl saniyə. Deməli, təcil 2 oldu. İndi bərabər yavaşlayandırsa, F sürtünmə, çıx, F dartı bərabər EMA-dır. Onda buradan F sürtünmə bərabərdir. EMA üstə gəlinsin nəyə? F dartıya. EMA neçədir? M2, A2, F dartı 30. Deməli, buradan sürtünmə qüvvəsi nə elədi? 34. Bunu tapdıq 34 newton. 2 saniyədən deyə sürtünmə qüvvəsini gördüyü işi tap. A nəyə bərabərdir? Mənfi F sürtünmə vur S. Yəni, mənfi 34 vurulsun 4-dən. Neçə eləyir bu? Deməli, 16, 12 burada. Neçə? 130, mənfi 136 eləyir. Yoxsa, aha, mənfi 136. Baxın belə. Yəni, təcil tapın. Dartı qüvvəsi bərabər yavaşlayan olduğuna görə dartı deməli sürtünmədən kiçikdir. Sürtünməni tapın və sürtünmə qüvvəsinin işi hər zaman mənfi olduğuna görə belə deyim, mənfi Fs vurulsun S yazmaqla həll olundur. Çox rahat. Sonra? Sonra yoxdur. Keçək mayələrə. Və bəxt cisimlər səhv eləmirəmsə. Aha, mayələrdəyəm. Verin sualları. 12-yə baxarızdır mənim. Bax, bu səthi gəlmə qüvvəsidir. Əgər buradakı bu halqa yuxarı doğru gedibsə, deməli, bunu yuxarı doğru aparan qüvvə səthi gələn qüvvədir. Bax, o yuxarı olar B nöqtəsində. Amma A nöqtəsindəki səthi qüvvə A nöqtəsində təsir edən qüvvə, baxın, bu isə aşağı olar. Yəni, A-da aşağı, B-də yuxarı. Ümumiyyətlə, bu sabun köpüyü təcrübəsidir. Əgər sap yuxarı yox, bax, belə aşağı getsəydi, aşağı getsəydi, deməli, onda bu B-yə təsir edən qüvvə aşağı olardı. Fikrim aydın oldu? Bəli. Yəni, o sapı yuxarı və aşağı aparan səthi gəlmə qüvvəsidir, F-dir. Onu yazıblar. Məftirin sərtliyinin onun ən kəsirinin diametrindən. Deməli, sərtliyin düsturu YS bölünsün E0. Diametrindən düsturu vursaq, qoysaq yerinə pi D kvadratı bölünsün 4 qədər məxrəcə E0. Deməli, K diametrə necə asılı oldu? Parabolik. Məllim, 12-ci sualda var ya, A nöqtəsindən hansı bir qüvvə təsir edir? Ağırlıq qüvvəsi. Bəli. 13-ə də baxarsan. Dostum, 13 axı nəzəriyyədir. Niyə oxumamısınız PDF-i? Deyir ki, hansı qabda maye ilə bərk cisim arasındakı molekulların qarşılıqlı cazibə qüvvəsi mayenin öz molekulları arasındakı qarşılıqlı cazibədən böyükdür. Deməli, bu maye isladan mayedir. Xatırladınız mı bunu? İsladan mayedə bura iti bucaq olurdu. Bir. Aydın oldu. Maye ilə bərk cisim arasındakı cazibə maye ilə mayenin öz molekulu arasından böyük olsa, həmin o bərk cisim neyinir? Maye molekulunu dartıb aparır özünə. Deməli, maye cismi isladır. Aydın oldu fikrim? Bəli. Sonra? Sonra? Məllim, 12-də dediyi ağırlıq qüvvəsindən görür. O, hovuzda da aiddir, A nöqtəsi. Hovuzda anlamadım. Hovuzda nə dəxili? Hovuzda, məsələn, yerdə də, məsələn, o aşağıya doğru aparacaq səthi gəlmə, yoxsa yuxarı? Sapı? Yox, səthi gəlmə. Yox, təbii ki, mayələr, məsələn, qabda belə duranda, hovuzda anlamadım. Hovuzda zaten mayələr... Yəni, olsun qabda, məsələn, qabda olsun. Qabda olsun, məsələn. Bildim, yəni, qabın dibindəki mayə təyəsinin ağırlıq qüvvəsi, bəli, həmçə aşağı aparacaq, bəli onu. Bəli. Sonra? Sonra kapilyardan var. Aha, verin. Kapilyarda 15 yazılıb. 15, məşhur sual.
Bax indi. Aşağı yönəlmiş təzil deyəndə H bərabərdir. 2 sigma bölümü bölünsün. Rho J minusa vur elə olar. Onda gəlin bunu yerinə qoyaq. 2 sigma vurulsun. Rho J-nin yerinə 10, A-nı verib 5, vur R. Onda H neçə oldu? 2 sigma bölünsün. Rho, ondan 5-i çıxdım. 5, Rho vurulsun R elədi. Bu, aşağı yönələndədir. Bax, yazıram bunu bura. A təzini aşağı gedəndədir. Bir də var dayananda. Dayananda H nə olur? Eləcə 2 sigma bölünsün. Rho, J, R. Yəni, 2 sigma bölünsün. 10, Rho vurulsun R olur. İndi bax, aşağı doğru yönələndə məxrəc 5 rho erdir, dayananda məxrəc 10 rho erdir. Məxrəc 5 rho erdən 10 rho erə neyiniyib? 2 dəfə artıb. Məxrəc 2 dəfə artanda hündürlük neyiniyər, haş neyiniyər? 2 dəfə azalar. Fəssal. Aydın oldu mu amıya? Başa düşməyən oldu buranı? Xeyr, müəllim. 7-ni yazıblar. Neçəni? 7-ni. Bu düstur da soruşmazsınız da yəqin. Təzik. Bunu izah eləmişdim axı mən. Dəllap ispatını göstərim. F bölə S. S-in yerinə pi r kvadratı, f-in yerinə sigma l, səthi gərilmə qüvvəsi, sigma vur, l-in yerinə uzunluğu qoyuram, 2 pi r, bölünsün, pi r kvadratı, pi-lər getdi, l-lər getdi, 2 sigma böl r qaldı. Bunun tam adı mayenin əyri səthində yaranan təzyiq qüvvəsidir. 25-i yazıblar. 23-i ilə. 23. Ən kəsiyinin sahəsi böyük olan və həmin materialdan hazırlanmış boru ilə əvəz elədikdə, aha. Hə. Ən kəsiyinin sahəsi, maraqlı. Nə gəlin baxım onu belə düşünək. Gəlin bunu belə düşünək. Kapilyar borunun ən kəsiyinin həmin boruda əvəz etdə nə olacaq? H bərabərdir. 2 sigma bölünsün. Rho J R. Düzdür mü? Borunun ən kəsiyi artanda həmin materialdan kapilyar borunun ən kəsiyinin sayısı böyük olan və həmin materialdan hazırlanmış boru ilə əvəz etdikdə hə, nə olur? Ən kəsiyin sahəsini artırdıqda deməli radius nəyinir? Artır. Radius artırsa hündürlük azalır. Deməli 2 düzdür. İndi gəlin kütləyə baxaq və həzmə baxaq. M-in düsturu nə idi? M olmuşdu, P bölünsün, J. P də F-ə bərabər idi, xatırlayırsınızsa. Sigma L bölünsün, J. Bəs L-in də yerinə mən nə yazmışdım? 2 P R vurulsun, sigma bölünsün, J yazmışdım. İndi N kəsiyin sayısını artıranda radius artır. M radiusdan düz asılıdır. Demək, kütlə artır. Aha, gəlin həzmə baxaq. V də bərabərdir. M bölünsün, rho. Bir dənə mənəxədə rho gəlirdi. Deməli, M artırsa, rho da, həzm də artır. 2, 3, 5. Yəni, sahəni radius əlaqələnib yazırıq da. Bəli, bəli. 25 vardı deyəsən, hə, sonra? Bəli. Bəli. Radiusu 3 dəfə kiçik olan aha, materialdan hazırlanmış 6 mm artır. Bax indi, gəl bunu belə yazaq. 6 mm hündürlüyü artırsa, H2, çıx H1-i, yazıram 6. Radiusu 3 dəfə kiçik olan deyir. Onda R2 bölünsün, R1-i yazın 1 bölünsün 3. Ümumiyyətlə, bu yazı formatı önəmlidir. Bunu çox vaxt ciddiyə almır uşaqlar, amma burada problem yaşayırlar sonra. Niko Mirzayın deyəcəm. H-ın düsturunu da çox yazdıq. Mən cəzbərlənməlidir. 2 sigma bölünsün. Rho J R. H-R-dən tərs aslıdır. Deməli, R2 bölünsün R1 3-də 1-dirsə.
H1 bölünsün, H2 nəyə bərabərdir? Buna bərabərdir elə, 3-də 1-ə bərabərdir. Çünki tərsi asılıdır axı. Buradan onu da tərəf-tərəfə vursam, H2 bərabərdir nəyə? 3H1-ə. Bəs salam. Bir dənə tənlik budur, bir tənlik budur. Gətirin H2-nin yerinə yazım. H2-nin yerinə yazım 3H1, sıx H1 6-dır. 2H1 6-dır. H1 nə elədi? 3 mm elədi. Bu aydın oldu mu amıya? Bəlmən. İndi bax, burada sual var kimdəsə, tez desin. Bir dənə şey deyəcəm tez. Yoxdur. Ümumiyyətlə, bir kəmiyyət artmağın, azalmağın ümumiyyətlə, çalışın bir formada yazın. Bəzən, məsələn, yazırlar ki, H2 bərabər 6 plus H1. Təbii ki, doğrudur. Sadəcə, özünüzü bir formaya öyrəşdirin ki, onunla gedəsiniz. Məsələn, deyir ki, radiusu 3 dəfə kiçik olan şeyə, radiusu deyir 3 dəfə, məsələn, radiusu deyir 3 dəfə kiçiklə ələ. Radiusu məsələn deyir 3 dəfə ilə əvəz eləyəndə orada nə ortaya çıxır? Nə ortaya çıxır? Siz məsələn yaza bilərsiniz ki, bəzən tutaq ki, R1 bölünsün R2 yaza bilərsiniz. Hə, bu da düzdür, problem yoxdur. Sadəcə nədir məsələ? Sadəcə bu da nədir məsələ? Bir dənə formaya öyrəşməlisiniz ki, o axıra qədər getsin. Məsələn, bir kəmiyyət artdı, azaldı və ya belə deyim, bunu siz dəfə ilə yerin qarışdırsanız, məsələn, problem yaşayacaqsınız. Bax, bir kəmiyyətin artmağını deyəndə x olsun o kəmiyyət, x2 bölünsün, x1-i 3 götürürəm tutaq ki. Və o kəmiyyət azalanda sağ tərəfi eyni saxlayıram, x2 bölü x1-i 1 bölüş götürürəm. Və ya təbii ki, yaza bilərsiniz ki, x1 bölü x2 3-dür. Ya bunu belə öyrəşin, ya da belə öyrəşin, axıra qədər eyni gedin. Bu, belə xırda nüans kimi görsənir. Amma nə qədər burada mexaniki səhər eləyə bilərsiniz. Aydın oldu mu fikrim? Bəli. Tamam. Sonra? 20-ni yazmalı, Səhdi gəlmə əmsalı 25, bax, indi bax. Qədər deyir. Qədər deyirsə, sigma 1 çıxılsın, sigma 2 yazıram, 25 millinewton bölünsün metrdir. Bax, 2 çıx, 1 yazmadım. Hündürlük də 1,5 dəfə azaldı. Yazıram onda H2 böl H1 bərabərdir 1,5-ə. Mən bunu belə yazdım. İndi H da bərabərdir axı. 2 sigma bölünsün Rho J ilə. Deməli, H sigma ilə düz aslı. Onda H 2 böl H1 1,5-dirsə, deməli, sigma 2 böl sigma 1 də 1,5-ə bərabərdir. Onda buradan mən bir tərəf-tərəfə vursam, sigma 1 bərabər olacaq 1,5 sigma 2-yə. Bir tənliyim bu, bir tənliyim bu. Gətirin yerinə yazın. Sigma 1-in yerinə yazıram bax burada. 1,5 sigma 2 çıxılsın sigma 2 bərabər 25-dir. Buradan 0,5 sigma 2 25-dir. Buradan sigma 2 25-i 0,5-ə böləndə 50 millinewton bölünsün metr eləyəcək. Bu öz yerində. Amma sizdən başlanğıcı soruşur. Bu tapdığınız 2-dir. Onda başlanğıc nə olub deməli? 75 olub da. Çünki də yenə yazım. Sigma 1 sıx 50 bərabər 25-dirsə, deməli sigma 1 nə imiş? 75 imiş. Zeybəndi. Aydın oldu mu amıya? Müəllim, orada sigma 2 bərabər 1,5 sigma 1 deyil. Baxım. Siz sigma 1 bərabər elə yazmışsınız. Hə, səhv yazmışam da. Sən haran səhv yazmışam? Yaxşı dedin. Bax, buranı səhv yazmışam. Azalma deyir axı. 1 böl 1,5 yazmalıyam. Onda düzəlir. Aynen. Azalma deyəndə 1 bölünsün yazmalıyam. Bayaqdan 40 dəfə özüm dediyimə görsən özüm əməlləmirəm. Sonra? Sonra bitti. Qəşəngdir, qəşəngdir. Hə, sual uşaqlar, dərs çimlərə keçdi, sual. 42-46 yazılıb.
Hansı ifadə doğrudur? Elastik deformasiya yaradan mexaniki gərginliyin maksimal həddi möhkəmlik deyil, elastiklikdir. Kiçik deformasiyalarda elastik cisimlər qüvvənin təsiri kəsildikdən sonra öz formasını bərpa edir, etməyə də bilər. Amma bir dəqiqə, elastik cisimlər, aha, eləyir də, bu düzdür də. Yük modulu həndəsi öz tənasıdır, yox. Bütün amorf cisimlər anizotropdur, yox. Amorf cisimlər üçün müəyyən ərimə temperaturu mövcuddur, xeyr. A da getdi. Cavab B deyil ki. Bəli. Və salamdır. Deformasiyanın tərifində elastik deformasiya budur, elə. Sonra? 32 var mənim. Yük modulu nədən asılıdır? Dostlar, bunlar nəzəriyyə sualıdır. Qadab zəbər antısın. Yük modulu nədən asılı olacaq? Hansı maddənin növündən? Və salam. Videoya baxmayıb deyəsən. Videoya baxmamışsın deyəsən. 46-52. Elastik deformasiya olunmuş çubuğun potensial enerjisi, bax, 9 dəfə atana, baxın. Potensial enerji K vur. X-in yerinə yazıram. Mütləq uzanmada delta L kvadrat bölü 2. Buradan delta L nəyə bərabərdir? Kök altında 2Y potensial böl K. Potensial 9 dəfə artanda mütləq uzanma nəyiniyir? 3 dəfə artır. Düzdür? Və sağ. İndi mexaniki gərginlik. Mexaniki gərginlik nədir? Sigma. Sigmanın düsturu nədir? Y vurulsun, epsilon. Nisbi uzanma. Y vurulsun, epsilon düsturu nədir? Delta L bölü L sıfır. Deməli, delta L 3 dəfə artırsa, mexaniki gərginlik nəyiniyər? 3 dəfə artar. Aydın oldu? Bəlmən. Yalnızca sən sual oxuyub, sən bəyədəyirsən, ha günləri, haqqını alalı. Belə belə ancaq ikimizik. Sual. 9-u yazıblar. 50. Ən kəsiyin verib, milin ucundan alüminium üçün yük modulu. Deməli, F bərabərdir. Sigma S idi. Sigmanın da yerinə demişdim, bu düsturu bilin. Başqa heç nəyə ehtiyac yoxdur. Y, Y, S düsturu. Hamısını veribdir. Nisbi uzanmanı verib, fikir ver. Kütləni verib, sahəni verib. Nisbi uzanmanı da burada. Yük modulunu deyir tap. Sadəcə burada ağırlıq kütlə deyir deyə. F-in yerinə gətirib MC yazmaq olar. MC bərabərdir. Y vurulsun, Y vurulsun, S-dir. Buradan aydın məsələdir ki, yük modulu Y nəyə bərabərdir? MJ bölünsün, epsilon vur, S. Eləyə biləcəksiniz, yoxsa bu çevirmələri mən eləyim? Edərik, müəllim. Edərik. Burada metrə çevirəndə diqqət elə də. Bax, 1 metrin 1000 millimetrdir. 1 metrin kvadratı nə eləyəcək? 1000 millimetrin kvadratı, yəni 10 üstü 6 millimetr. Sonra sən millimetr buna çevirmək istəyəndə, buna bölməlisən də. Aydın oldu? Bölməli, əksin götürməlisən. Bəli. Bir də amma diqqət edin və salam. 55-i yazıblar. 55-dən əvvəl 50 var, səhv eləmirəmsə. Bəli. F bərabərdir. Y, Y, S. Aha. Bərabərdir. Y vurulsun. Nisbi uzanmanın düsturu nə idi? Delta L bölü 0 vur S. Deyin görün, bu düsturların hamısını dərsdə vermişəm mi? Bəli. Baxışıdır. Uzunluq 4 metr. Yük modulunu veribdir sualda. 10 üstü 11 vur. Uzunluq 4 metr başlanğıcdır. 2 millimetr uzatmaq üçün deyir. 2 millimetri metrə çevirməliyəm. 2 vur 10 üstü mənfi 3 yazdım bura. Çünki delta L-dir. Bu uzatmaq deyil axı, delta L olar da. S-i verib 1 millimetr kvadratı. 1 vurulsun, 10 üstü mənfi 6 metr yazdım. Bundan bu ixtisar getdi. 2 qaldı. 10 üstü mənfi 6, 10 üstü mənfi 3, 10 üstü mənfi 9. Deməli, 10 üstü mənfi 9, 10 üstü müsbət 11-dən bu nə eləyəcək? 100 bölü 2-dən
50 Newton. Bu bölmədə fikir verirsinizsə, başqa heç bir düstur ehtiyac qalmadı. Ancaq bu düsturla bütün sualları həll edirik. Sonra? 55. Ən kəsinin sayı sonuçta mənfi 4. Polat mənfiliniz. Dostlar, yenə yeni düsturdur. Baxın, MJ bərabərdir Y epsilon S. Buradan zəhmət olmasa epsilon taparsınız. Sonra? Sual? 62. 60? 59. Yeni suallardan sonra. Yükün sabit qiymətində trosun radiusu bu qədər artanda mexaniki gərginlik. Bax, mexaniki gərginliyin düsturu yükün deyirsə F-in yerinə MJ bölünsün qoyuram. S-in də yerinə PR kvadrat qoya bilərəm. Yəni MJ bölünsün, S-in yerinə yazdım PR kvadratı. 0,3-dən 0,9 millimetrə qədər deyir, hə bu? Qədərlə deyir də, deməli, nəsə edir bu? Deyir, onun asıldığı trosun radiusunu 0,3 millimetrdən 0,6 millimetrə qədər. Deməli, bu onda 0,6 qədər artır. Aha, onda mexaniki gərginlik necə dəyişər? Necə deyəcəm? Dəfə ilə demir axı. Necə deyəcəm? Radius əvvəlcə 0,3-dür. Aha. Sonra 0,9 qədər dəyişib. Tamam. Düzdür də. Bu kvadratikdir də. Deməli, bu 9-dür. Bir dəqiqə üstən, bunun kvadratı %9, bunun kvadratı eləsə, bu %81, çıxanda yenə tam 10.6-ya gəlir. 9 dəfə azalır. Bir dəqiqə, niyə? Hə, mən orada niyə? Bir dəqiqə, baxım. R1-i 0,3, R2-i 0,9 götürüb, sigma 1 böl sigma 2 bərabərdir. Hə, üzr istəyirəm. Hə, bu qədər mənim saçdırıb. Hə, düzdür. Elə bil, sigma 1 böl sigma 2 R-lə kvadrat təsdir də. Hə, R2 böl R1-in kvadrat olacaqdır. Hə, düzdür. Düzdür. Mən o qədər versə də elə bölüb nisbətlə sonra kvadrata yüksəldib tapıb. Hədə elə bil, R1 0,3-dür, R2 0,9-dur. O tarçıb qədər sözü mən saçdır. 3 dəfətdir, onun kvadratı 9 dəfə. Bəli. 68-i. Qoy deyim 68-i. 68-in açar sözü bilirsiniz mi nədir? Epsilonun düsturuna baxıram. Delta L bölünsün E0 var. Bu adamı çaşdırır. Mən demişəm bunu dərsdə. Nisbi uzanma E0-dan asılı deyil. Füsü, çıxdı getdi. Vəssalam. Bundan asılı deyil. Bunu bir mənalı şəkildə bilin ki, epsilon nisbi uzanmadan asılı deyil. Amma R-lə asılıdır. Necə? Gəl baxaq. F bərabərdir. Y epsilon S. Buradan epsilon nəyə bərabərdir? F bölünsün YS. S-in də yerinə nə qoyursunuz? PR kvadratı. Deməli, epsilon radiusda necə asılıdır? Tərs, kvadratik. Amma kvadratik. Yəni, bax, mən bunu belə göstərə bilərəm ki, epsilon radiusdan tərs kvadratik asılıdır. Deməli, R1 bərabər 2 R2-dirsə, epsilon bundan tərs axı, Y2 bərabər 4 Y1 olacaq. Aydın oldu, tərs kvadratikdir. Hamı aydın oldu bu? Bəli. Tamam. Sonra? Yetmiş üç yazılır. Mənfiliyi ortadan qatladıqda onun mütləq uzanmasını dəyiş. Baxın, 73 nömrəli sualın sonra rəqəmli halı həştaqdır. Bax. Gəldim, baxışıya baxaq. Nə bunu deyim mən? Baba, bir mənfilik. Bu, bunun ortası olsun. Mən bunu ortadan qatlayıram. Baba, bezənə qatlayıram bu tərəfə. Bax, bunu qoyuram bura. Düzdür. Nə gördünüz? Uzunluq qısaldı. Amma ən kəsin sayısı nə nədir? Artdı. Artdı. Ortada olduğuna görə iki dəfədir də. Onda gedən sərtliyəm sala K-ya bax. K-nın düsturu YS böl E0-dır.
Ortadan qatlayanda uzunluq nə edir? 2 dəfə azalır. Sahə nə edir? 2 dəfə artır. Uzunluq 2 dəfə azalır deyə K tərs asılıdır. 2 dəfə artır. S-dən düz asılıdır axı 2 dəfə. S 2 dəfə artır deyə bu yenə 2 dəfə artır. Onda ortadan qatlayanda məftili bunu artıq bilə bilərsiniz ki, K nə edir səhvliyə misalı 4 dəfə artır. Bura qədər bir sual var mı? Xeyr. Hər şey qaydasından bura qədər. Bəliyim. İndi M, J bərabərdir. Elastiklik qüvvəsində K delta L. Deyir ki, məftili ortadan qatlayanda mütləq uzanmanın dəyişməməsi üçün. Bir dənə buradan delta L-i tap. Delta L bərabərdir. MJ bölünsün K. Deməli, sən məftili ortadan qatlayanda sərtliyə əmsalı nə nədir? 4 dəfə artdı. Sərtliyə əmsalı 4 dəfə artanda mütləq uzanma nə edir? 4 dəfə azalır. Mütləq uzanma dəyişməsin deyə kütləni nə etməlisən? Mütləq uzanmanı 4 dəfə artırsan, bunlar bir-biri nə edir? Götürər, bir eləyər. Və mütləq uzanma kütlədən necə asılıdır? Düz. Deməli, M-i 4 dəfə artırmalısan. Bu aydın oldu mı ya? Bəli, aydındır. Maraqlı sualdır. Bir de izah edə bilərdim. Bəli, izah edə bilərəm. Bu məftili ortadan qatlayanda sərtliyə əmsalının 4 dəfə artması aydın oldu hamıya? Bəli, mən. İndi MJ bərabərdir K delta L düsturundan. MJ bərabərdir K delta L düsturundan. Deməli, buradan delta L tapıram. Delta L tapıram. Hə. Burada delta L nə eləyir? Fikir ver. MJ bölünsün K. İndi məftili ortadan qatlayanda, məftili ortadan qatlayanda sərtliyə əmsalı nə edib? 4 dəfə artıb. Razı. Sərtliyə əmsalı 4 dəfə artıbsa, onda fikir ver düstura. Mütləq uzanma delta L nə edib? Tərsi asılıdır axı bundan. 4 dəfə azalıb. Bura qədər problem var. Aysa. Aha. Aysa. İndi axı delta L-də, delta L-də tərs asılı, M-lə düz asılı axı. Düzdür mü? Bəli, bildim mən. Başa düşürəm. Ona görə mən kütləni eləməliyəm. 4 dəfə artırmalıyam ki, delta L K-nı götürə bilsin. Yəni, hasillər birə getsin. Biri 4 dəfə artanda, o birisi 4 dəfə azaltmalıdır ki, onu delta L dəyişməsin. Aydın oldu mu bu sual? Bəli, mən çox sağ olun. Bir dəqiqə siz deməmiş, 79-u böyük ehtimal deyəcəksiniz. Bax, epsilon başlanğıc uzunluqdan asılı deyil. Bunu görmə. Bax, bu şaşırmalısı olur. Amma epsilon kütlədən düz asılıdır. Birincinin epsilonu %2-dir. Birincinin M-i M-dirsə, ikincisi artıb 2M olubsa, kütlə neyiniyib? 2 dəfə artıb. Onda epsilon 2-də neyiniyər? 2 dəfə artar olar 0, tam %4. Bax, bu getdi. İndi həştədə bax. 8 kilogram yük qoyuluq. Bax, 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 73-ü neynisidir, rəqəm veriblər. Deyir ki, mütləq, deyir ki, kütləni neynəməliyəm ki, mütləq uzanmayın olsun. Nə tapdıq? Bu düzə tapdıq ki, kütləni 4 dəfə artırsam, mütləq uzanma dəyişməyəcək. Deməli, 8 kilogramı götürüb yerinə, 4 dəfə artırıb 32 kilogram qoysan, mütləq uzanma neynəyəcək? Dəyişməyəcək. Bu iki saydın oldu? Bəli. Yəni, 80-73 ilə eynidir. Razı? Bəli. Aha. Sonra 77 var. Bax deməli. N kəsiyinin sahəsi 1 santimetr kvadratı. Gəl bunu çevirək metrə. Neçə eləyəcək bu səhv eləmirəmsə? 1 vurulsun 10 üstü mənfi 4 metr kvadratı eləyəcək. Bax, bu estir getdi. Başlanğıc uzunluğu, yəni L0-ı neçədir bunun? 2-dir. Bir potensial tap. Bax indi. A nöqtəsinə uyğun gələn siqmanı verib. A nöqtəsinə uyğun gələn nisb uzanmanı verib. Tamam. İndi bura bax. Potensial enerjinin 1000 dənə düsturu var. Hansı ağlına gəlməlidir? Bax, bu ağlına gəlsin. Heç mən də bilmirəm hansı gələcək. Sözü yerinə qoyub eləyəcək. İndi bax. Sərtliyə əmsalı K tapa bilmək üçün Young modulu verilməlidir. Young modulun verməyib. Deməli, sərtliyə əmsalı ilə olan düsturları boş ver getsin. Potensial enerjinin sərtliyə əmsalı ilə olan düsturu hansıdır?
hansıdır? Kx kvadrat bölü 2. Bir de f elastiklik kvadrat bölünsün 2. Tamam uşaqlar? Bəli. Ben. Aha. Bəs yaxşı. Sərtliyəm, sağlayan olmayan cüsuru da var bunun. F vurulsun x bölü 2. İndi bizdə elastiklik qüvvəsində bu x idi. Burada nədir mütləq uzanma? Delta L. F-in də yerinə mən elə bir şey yazmalıyam ki, içində sigma qalsın, epsilon qalsın, s qalsın. İndi bax. Nisbi uzanmanın belə bir düsturu var. Delta L böl L0. Buradan delta L-i tapanda, bu nə eləyir? Epsilon vur L0 eləyir. F-i də, F-in də yerinə gətirib yazıram. Sigma S vur, epsilon vur L0 böl 2. İndi məncə hamısı var artıq bu sualda. Epsilon, sigma nədir? 60 megapaskal, yəni 60 vur 10 üstü o 6. S-i tapdıq, 1 vurulsun 10 üstü mənfi 2. Epsilonu verib bax sualda. 4 vurulsun. Yerləşməyə bəlum. Buradan yazım. Deməli, 2 məxrəsdə sigmanın yerinə 60 vur 10 üstü 6, S-in yerinə 1 vur 10 üstü mənfi 2, epsilonun yerinə 4 vur 10 üstü mənfi 3, L0-ın yerini kim edir? Bunlar getdi. 10 üstü mənfi 2, 10 üstü mənfi 3, 10 üstü mənfi 5, 10 üstü 6 burada. Deməli, 10 üstü müsbət 1 qaldı. 6-nı 4-ə vurdum. 24. Düzdürmü? Deməli, bizə dəqiqə. 24. Bizə dəqiqə. Bizim səhv eləmədik ki. 10 üstü müsbət 6 orada. 10 üstü mənfi 2. Deməli, S-i. On üstü mənfi 4 deyə nəyə səhv eləməmişik? Mənfi 2 yazmışam bura. 10 üstü mənfi 4, 10 üstü mənfi 3, 10 üstü mənfi 7. 10 üstü müsbət 6 burada, 10 üstü mənfi 1. 60-ı vurdum 4-ə, vurdum 10 üstü mənfi 1-ə. İşlər ixtisar gedib onsuz da. 240 vur 10 üstü mənfi 1-dən bu nə eləyəcək? 24 zor eləmiş olacaq. Buranı ham başa düşdü mü? Bəli. Bəli. Yetmiş səkizi də yazıblar. Neçə? 78. Yetmiş səkiz. Hansı ifadə doğrudur? Verilmiş materialdan hazırlanmış. Məftilin uzunluğu eyni. Ən kəsin sahəsi böyük məftillə əvəz edib həmin yükü astıqda. Bax, indi K-nın düsturu YS bölü sıfırdır. Verilmiş material deyil. Yük modulu eyni. Uzunluğu eyni. L0-da eyni. Ən kəsin sahəsini artırdım. S-i əvəz elədim, axı, böyüklə deyil. Onda səhdi əmsal nə edir artır? Səhdi əmsal artdı. Böyük olan məhvizlə əvəz eləyəndə və yenidən həmin yük asanda. İndi səhdi əmsal artır. Onda mexaniki gərginliyin düsturu həm də K vurulsun delta L-dir. Səhdi əmsalı artırsa, mexaniki gərginlik də artır. Mütləq uzanmanı soruşur. Deməli, delta L bərabərdir. F bölünsün K-dırsa. Bu artırsa, deməli, K-da artıraq eyni anda. Mütləq uzanma nə eləyir onda? O da artır. 1 üst 5. Hadi, nə oldu? Bəli. Müəllim, biz optikan suallarına vaxt qalacaq. Niyə qalmır ki? Qutarmadıq ki bunu. Hə, daha yazmayıb onuz. Sual varsa deyin baxım.
Deməli, işdə sual qalıb. Qoy onu deyim. Sonra deyəcəklər, müəllim bilmədi. De bax, bunlardır da. 54 ilə 55. Bir də 58. Hə, Orxan, deyirsən həll eləyə biləcəm. Bəli, müəllim, eləyərsən. Sən yaparsın, aslansın. Sən optikan eləmiş adamsın. Hə, Kənan, eləyə biləcəm deyirsən. Bax indi. 54-dən gəl başlayaq. Bura qeyd edeyim 54-ü. Deyir ki, yayı əvvəlcə 2 santimetr. Deməli, yayın birinci uzanması neçə imiş? 2 santimetr imiş. Deyir ki, daha sonra 1 santimetr dartdılar. Buna uyğun görülən iş A1 nə olacaq? Potensial enerjiyə bərabərdir deyə K x1 kvadrat bölünsün 2 olacaq. Yəni k vur 2-nin kvadratı böl 2-dən ixtisar gedir. Bu elədi nə? 2k. Deməli mən A1-i tapdım. Bu A1 nə elədi? 2k elədi. İndi deyək ki, yayı əlavə 1 sm-də dartdılar. Onda bunun uzanması əvvəl 2 idi. 1 sm üzərinə gəldi. Neçə oldu? 3 sm. Buna uyğun iş tapmaq istəyirsənsə, potensial enerjinin dəyişməsidir. Yəni, k bölü 2, x2, kvadratı çıx, x1-in kvadratı. K bölü 2, x2 nədir? 3, 3-ün kvadratı çıx, x1 nədir? 2-nin kvadratı. Onda a 2 bərabərdir. K bölünsün 2, 9 çıx 4, yəni 5. 5k bölünsün 2 nə eləyir? 2 tam onda 5K. Bax, bu da A2-dir. Bizdən nə soruşur? A2 bölü A1-i. Deməli, A2 bölünsün A1. Nə eləyəcək? 2 tam onda 5K bölünsün 2K-dan K-lar gedir. 1 tam %25 qalır. Aydın oldu bu sualın həlli? Bəli. Buradan başa düşməyən oldu? Aydındır. Aydındır. 55-ə baxaq. Təşəkkür çəkməyə çalışaq. Görək, kub çəkə biləcəyimi. Deyir, hansı min numarışı görmək lazımdır ki, kubu bir til ətrafında. Bax, bu bir kub olsun. Nə qədər anlarsa. Bunun tilləri 1-dir. 1. 1, 1, 1. İndi sənin görəcəyin, burada sən nəyə qarşı iş görməlisən kub aşıra bilmək üçün? Ağırlıq qüvvəsinə qarşı iş görməlisən də. İndi bunun onda gəl diaqonalını göstərək. Tərəfləri 1-1-dirsə, onda diaqonal nədir? Kök altında 2-dir, düzdür. Bu öz yerində qalır, bu öz yerində qalacaq. İndi bax. Birinci halda H1 hündürlüyü buradandır. H1 hündürlüyünü buradan götürək. Çünki bizə hündürlük lazımdır. H1 hündürlüyü nədir? H1 hündürlüyü nədir? Tərəfin yarısı da axı. Birin yarısıdır. 0,5 metrdir. Bunu tapdım. İndi mən bu kubu bir tili ətrafında aşırmaq istəyirəm. Bax, beləcənə bir aşırmanı göstərməyə çalışaq burada. Görək, şəkil düz olsa hamanlayacaq. Bir til burada qalır. Bir til yerində qalır. Bunu aşırmağa çalışırsam, belə bir şəkil almağa alacaq bu. Belə. Belə dənə bir til ətrafında aşırmağa çalışırsan, yenə bir, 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 bir. İndi bax, bu da bəyəki diaqonaldır da, bax.
Buradan biraz düşüptür. Bu da Bu da kök o. altında 2'dir. Onda ikinci hündürlüyü hara düşür? Bax, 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 bura düşür. Fikir ver, H2. Fikir ver, H2 budur. Onda ikinci halda hündürlük nəyə bərabərdir? Kök altında 2-nin yarısı. Kök altında 2-ni səhv etmirəmsə sualda 1,4 verib 2-yə böldün. Onda H2 hündürlüyü nə elədi? 0,7 metr elədi. Deyin görün, bura qədər hər şey aydındırmı dostlar? Bəli. Diaqonal göstərməyimin faydasıdır. Bax bu, diaqonal göstərməyimin faydası bu oldu. İndi ağırlıq qüvvəsinə qarşı iş görən zaman A bərabər olacaq. MJ H 2 çıxılsın H1. Onda A bərabərdir M 40 J 10. Aha. H 2 çıx H1. 0,7 çıx. 0,5. Deməli 400 vurulsun 0,2-dən 80 joule. Quran başa düşdü mü? Bəli. Keçim növbəti suala. Bəli. Bir də bu vardı, səhv eləmirəmsə, 58 soruşulmuşdu. Yaxşı sualdır. Yaxşı sualdır bu 58. Bax indi buna. İndi bax, kinetik enerji haqqında teoremin ən qəşəng tətbiq olunduğu yerdir. Nəyə görə? Çünki adam ilk baxışda bu sualı necə həll edəcəyini bilmir. Çünki 3M var, M var, YK var, YK2 var. Haradan tapın? V yox taxı. Amma sualı oxu. Fizikanı əldə eləmək istəyirsən də şərtləri doğru yaz. Sükunət halı deyir. V 0, 0. F qüvvəsinin təsiri ilə hərəkətə başlayır. Eyni yer dəyişməni icra edir. Deməli, birincinin yer dəyişməsi ikincinin yer dəyişməsinə nədir? Bərabərdir. Və mənim ağlıma gəlir, əvəzləyici qüvvənin gördüyü iş eyni işarə ilə YK-ya bərabərdir. Doğru. Bu bərabərdir. YK minus YK 0. Başlanğıc sürət 0-dır deyə bu başlanğıc kinetik enerji 0-a gedir. Onda görülən iş bərabər olur eləcə YK-ya. Onda görülən işin düsturu F vur S-dir. Mən onda bunu YK-ya bərabər eləyə bilərəm. Burada sual var mı? Aydındır. Bax, qəşə sualdır bu. İndi gəl birinci yazaq. YK 1 bərabərdir nəyə? F1 vurulsun S1-ə. Bu bərabərdir. F1-ə bax, şəkildə biraz belə tərs verib. Biri sağda verib. Birincinin F-i F şəkildə verib. S-in də yerinə elə S1 yazıram. İndi yazıram bura. YK 2. İndi bax, qüvvəni belə bucaqla gördün, təqiq 70 dəfə demişik. Ağır bunu proyeksiyaya. Bura kosinus olar. Bura F-in sinus olar. Cismə hərəkət verən kosinusdur. Onda F-in yerinə yazırsan, F2-nin yerinə F, kosinus 60 vur, S2. Deyin görün, bura qədər yazdıqlarımız da aydın oldu mu? Bəli. Onda yazıram. YK1, sualda soruşur da, mənlə 1-i 2-yə bölməliyəm. Bölünsün YK2. Bu nəyə bərabərdir? Kəsri xətti. F1 S1 bölünsün. F vur. Kosinus 60 vur. S2. Eyni qüvvələr deyir. Onda F-lər ixtisar gedər. Çünki eyni qüvvədir. Və yer dəyişmələr bərabərdir. Bunlar ixtisar getdi. Şərt zatən verib sualda. 1 böl kos 60. Kos 60-ı verib. 2-də 1. 1 böl. 1 böl 2. Cavab nə elədi? 2. Aydın oldu? Bəli. Quran başa düşməyən oldu mu? Eyni yer dəyişmələr dediyinə görə S1-ə bərabərlə deyiz. Hə, bəli, bax, suala bax. Gördün? Bu şərtləri fikir versin, mən başlanğıcda yazdım ki, sonra islah aparanda, islah deyəmi, ixtisar aparanda
Rahat olsun bizim için. Aydın oldu mu dostlar? Bəlmən. Bəlmən. Necə dəqiqə? Aha. Hamı deyir, riyaziyyat var. Bu riyaziyyat nəyindir? Hiç anlamadım. Həmişə belə rahat işləyə bilirdi yaxın. Nicat müəllim əlavə dərslər salıb, olardı. Hamı, ha, buradakı hamı girir? Anlamadım. Bizim blok qrupu hamı girir ora? Yox, bəlmən. 23.00'da da ders. Onun rekorduna da baxmaq olur da müəllim, atacaq. Nə bilim, bilmirəm. İndi bizdə nə qaldı? Optika qaldı da bir dənə. Optika qalıb bizdə, optika. Hamı işləyib optikanı. Bəli, bəli. Bəli. Hı. Aydındır. Onda məncə bilmirəm, suallara baxaq mı, yoxsa necə mi eləyək? Yormusunuz mu? Baxaq. Deməli, enerjini bitirdik. Gücü bitirdik. Mayələri bitirdik. Bətsimləri bitirdik. Bir saat 20 dəqiqədir ki, falan belə işləyirik. Optikanın sualları təbii ki, bu spuranın sualları kimi deyil. İndi mən sizdən nə soruşacağım? Optikadan suallar çox-çox-çoxdur mu, yoxsa ortadır mı? Orta. Məndə bir dənə var. Orta. Tamam. Onda belə eləyək. Bir şərtlə optikanın suallarına 5-ci gün baxa bilərəm. Qrupa 2-3 dənə əlavə dərs videosu göndərəcəm və onları 5-ci günə izləməyinizi tələb eləyəcəm. Niyə? 5-ci günə kimi onları izləməlisiniz ki, optikanın suallarını izah eləyəndən sonra mən sizə gələn həftəyə tapşırıq verə bilim. Əməl eləyəcəksinizsə, optikanın suallarını 5-ci günə saxlayım. Niyə? Optikanın sualları bu bölmələrin sualları kimi deyil. Optika adamı bir balaca sirkələyir. Göndərəcəm əməl. Bütün qruplara göndərəcəm. Razısınızsa, yəni əməl eləyəcəksinizsə eləyim onu. Yoxsa belə deyim, eləməyəcəksinizsə eləməyim. Çətin deyil də axı.